Gəncə şəhər baş polis idarəsinin Dövlət Yol Polisi şöbəsinin əməkdaşları tərəfindən hərəkətin təhlükəsizliyini təmin edilməsi məqsədilə keçirilən nəzarət yoxlama tədbirləri zamanı Volkswagen və Niva markalı avtomobillərin sürücülərinin qanunla qadağan edilmiş səss siqnalından istifadə etməsi müəyyən olub. Sürücülər barəsində tərtib olunan protokol və səss siqnallarının müsadirə edilməsi ilə bağlı təqdimat məhkəməyə göndərilib. VA 2107 markalı avtomobilin sürücüsü Gəncə şəhər sakini Əmil Şərifov yol hərəkəti qaydalarını pozduğu üçün ona saxla şərəsi verilib. Yoxlama zamanı həmin şəxsin sərxoş olduğu aşkarlanıb. Həmçinin avtomobilin ön yan şüşələrinə tündləşdirilmiş örtük yapışdıran sürücünün il arzında bir dəfə də sərxoş halda avtomobil idarə etdiyinə görə bayləsində inzibati tədbir görüldüyü və sürücülük hüququndan məhrum olduğu məlum olub. Sürücü barəsində protokol tərtib olunaraq məhkəməyə göndərilib və məhkəmənin qərarı ilə o 15 sutka müddətinə inzibati qaydada həbs edilib. Bundan başqa monitorinqlər zamanı bir qrup gəncin özlərinə məxsus müxtəlif marka avtomobillərlə qadağan edilməsinə baxmayaraq konstruksiya dəyişikliyi edərək digər hərəkət iştirakçılarına təhlükə yartdığı məlum olub. Həmin sürücülər saxlanılaraq profilaktiki söhbət aparılıb və barələrində qanun müvafiq tədbir görülüb. Qanunsuz dəyişikliklər aradan qaldırıldıqdan sonra nəqliyyat vasitələri yenidən istismara buraxılıb.